Vahid Məcidov, Xiroman. Sol ələ görə keçmişi, sağ ələ görə isə gələcəyi söyləyərək, hətta insanın hansı xəstəliklərə düçar olduğunu müəyyən edir. Xiroman Vahid Məcidov eşidəcəyik. Vahid müəllim, zəhmət olmasa qulağınızı çıxarın. Bugünkü məçulun sol əli sizə hansı məlumatları verib? Bizimlə də bölüşün zəhmət olmasa. Deməli, bizdə əldən görsənir ki, bu insan biraz çox bilmişlər qrupuna məxsusdur. İnsanlar qrupuna məxsusdur və biraz müdrik deyil var. Çox bilmişlərin özünə məxsus qrupu var, Vahid müəllim? Var, əlbəttə ki, var. Çox biləndir, çox gəzəndir, müdrikliyi də var. Gəzəndir, öyrəmi, yox. Kifayət qədər təcrübəsi, həyatda təcrübəsi olan bir insandır. Təxminən 50 yaşlarında bir insandır. Çox sağ olun. Deməzdim ki, çox hündürdür. Düzdür, əlinin uzunluğu var, amma bu boya dəlalət etmir. Amma qarı olmalıdır, saç və gözlər qarı olmalıdır bu insanda. O çox iradəli insandır, tabi olmağı xoşlamır. Və eyni zamanda köməksizlərə yaxın olan, biraz əl tutmağa qabil bir insandır. Mən deyərdim ki, demək olar ki, düzgün işləri tərəfdarıdır bu insan, düzgün işləri tərəfdarıdır. Ancaq çox qəribə bir znak var burada ki, mənə elə gəlir ki, bu neynə məşğul olursa olsun, bu insanın zvaniyası var və kim olur olsun, əli dövlət adamının əlidir. Eyni zamanda. Mən dövlət adamı. Təşəkkür edirəm, Vahid müəllim, zəhmət olmasa qulağınızı geyinin. O nəsə dedi, bu insan nədir, başa düşmədim. Və Xiroman Vahid Məcidovu dinləyəcək. Vahid müəllim, zəhmət olmasa qulağınızı çıxarın. İkinci turda söylənilən fikirlərə son nöqtə qoyacaqsınız. Məşhur doğrudan da çox elastik bir adamdır. Yəni, nə baxımdan elastikdir? Çünki bu, yaxşı rəqslər də eləyib vaxtlayıqdan. Hətta xarici rəqslər də eləyib. Yəni, plastikası yaxşıdır demək istəyirsiniz, belə? Həm plastikası yaxşıdır. Mən inanmıram ki, bu həm Fars, həm Ərəb, həm Azərbaycan rəqslərini bilməz. Və musiqi sayəsində də çox talantlı bir adamdır. Məsəl üçün, mən deyə bilərdim ki, əvvəllər bu adam hətta radioda da işləyib, deyəsən. Bu insanın xoşbəxtliyi xaricilə bağlıdır və uzaq səfərlərlə bağlı olub. Yəni, sevir uzaq səfərlərdə olmağı, yoxsa? Özünü, bəli, çox rahat hiss edib başqa yerlərdə, başqa məkanda. Belə gözəl insandır. Yaşımdan çox cavan görsənir. Mən bayaq bunu təxminən bir 50, mənə də gəlir ki, 50-dən bir az yuxarıdır. Bəlkə də bu 55 təvəllüdür. Belə də götürmək olar təvəllüdünü, 55-ci ildən götürmək olar. Əlindən görsənir ki, doğrudan populyar bir insandır. Hətta dövlət adamlarının yanına sərbəst girib çıxıb bu insan. Bəlkə də mən deyərdim ki, hər hansı bir əməkdaşıdır orada. Çünki bu dövlət adamlarına çox yaxın olub. Sevgiləri əvvəllər çox qalmaqallı olub. Mən deyərdim ki, hətta bəlkə də bu xanımı qaçırmaq istəyiblər, amma alınmayıb. Erkən ailə qurub. Taleyində iki uşaq var, çünki niqah zonasında iki xət görsənir, iki uşaq var, amma sonradan sonsuzluq görsənir bu insanda. Ürəyindən çox narahatçılıqlar keçirir, çox problemlər olur. Hal-hazırda keçirir, yoxsa artıq keçirir? Hal-hazırda da keçirir, ürək narahatçılıqları çoxdur bu insanda və qorxularla çox yaşayıb. Bu adamı izləyiblər pastayanlı. Bir neçə dəfə, bəlkə də üç dəfə ölümlə rastlaşıb, öldürə də bilərlər bu insana. Ancaq onun, bilmirəm, hansı motivlə bağlı. Sevgidə problemləri 26-36 yaş arası konkret olub. Niyə? Bu 10 il müddətində nə ailə kimi görsənib, nə ayrılan bir insan kimi görsənib. 45 yaşlarında çox rahat bir sevgi əldə etib. Nəsə, bir insan bunu həddən çox sevib. Çox gözəl belə, nə bilim, bəlkə də həyat yaşayıb. Nəsə, əvvəlki dövrlərin sevgisinin əvəzliyini bəlkə də çıxıb bu insan. Özü həyatsəvərdir, yəni çox yaxşı adamdır belə götürəndə. Yəni, bu insandan zərər çəkən olmayıb. Amma çox özü əziyyət çəkib, çox əziyyətlərlə yaşayıb bu insan. Çox belə streslər həddən çox keçirib. Sonra indiki qorxuları da var və qorxular tənha qalmaq qorxusudur. Bir qorxusu var, axır illərin qorxusudur. Təşəkkür edirəm, Vahid müəllim. Zəhmət olmasa qulağınızı geyinin.
Vahid müəllim, ilk sizdən başlayaq. Şərqiyə Hüseynova və Flora Kərimovanı seçmişsiniz. Bilmək istəyərdim, niyə? Doğrudan da bu iki şəkil arasında mən çox, necə deyərlər, əziyyət çəkdim belə. Çox tərəddüdlənirəm seçilməkdə. Çünki xasiyyətlərdə demək olar ki, bir oxşarlıq var. Ümumiyyətlə, dünya görüşlərində də oxşarlıq var. Bir dənə məni çaşıran oldu ki, məsəl üçün, bunda bir siyasi bir manevrlər olduğuna görə mən Flora xanımın üstündə dururam.